bakarım. Mən bütün günü ətrafa baxıram. Necəsən ada? Mən də yaxşıyam. Bu da sesə. Ciddi süfət. Nə tatlı telefondur bu. 4K televizor. Maraqlıdır. Ana, o nədir elə? Oo, İrşad Elektroniks. Aa, nə qəşək yerdir bura. Ata, bax gör burada nə qədər gözəl şeylər var. Paltarıya maşınlar, televizorlar, notebooklar. Ora baxın, indi biz bunları bir kartla 18 aydək faizsiz taksit də ala bilərik. Mən artıq xoşbəxtim. İrşad Elektroniks sağ olsun. Nə yaxşı bir kartdır bu. Bəlkə yenə nəsə alaq.